Demək, Aynurdan danışıram. Nəsə, bu gəldi, niyam gəldi, Aynur yoxdur. Ay, baba, bu Aynur nə yoxdur? Prodüser zəng edir. Aynur bu nömrəyə zəng çatmır. Telefon yazır. Dəyərli oldu mu? Dedim, həyatı boyu mümkün olan bir şey deyil. Aynur, heç vaxtı, hər halda bu verilişin aparıcısı mənəm. Mən sən də var. Belə şey eləməz. Burada nəsə var? Dedim, Salə, burada nəsə var Aynur həyatı boyu belə şey eləməz. Dedim, aydınlaşdır. Nəsə, oradan, buradan sonra məlum oldu ki, bunlar heç demə axşam niyamdan dalaşıblar, hə. İndi danışın. Dalaşmaq demək. Aha, aha. Konsertlər var idi. Bunlar elan elədi ki, konsert olacaq. Yox, aha, aha, niyam. Yox, mən ümumiyyətlə, biz siz necədir? Mənə tanıyan insanlar bilir ki, mən tez inciyirəm. Məsəl üçün, heç kimin qəlbinə dəymirəm, heç kimi artıq söz deməyə xoşlamıram, hamının qəlbini almağa, xoş söz deməyə çalışıram. Amma bir də görsə, kimdənsə köbutluq görəndə, mən həmən, bir sənəcə, ağlamaq da tuturdu. Bələr, uşaq kimi oluram ki, yəni mən hansı hərəkəti elədim ki, məsələn, qarşılığı bu. Niyamın bir xəsiyyəti var, niyam pis dost deyil, niyam çox yaxşı. Məsəl üçün, yenə də deyirəm, demişəm də, deyirəm də, deyəcəm ki, musiqiçilər içində, ifaçılar içində öz bu sənətimizin içərisində insan, o yeganə insan niyam oldu ki, mənə axşam zəng vurdu, dedi ki, Aynur, ola bilsin ki, aranjmanda hansısa bir köməklik lazım olar, kimsə mahnı aranjman etmək üçün. Nəsə, şey olarsa, mənə denən, yəni bir dost kimi, bildiniz necə? Ondan sonra mənim o insana hörmətim oldu, alınmayanda nə oldu bizim aramızdakı mübahisə də deməyək. Niyamın biraz qışqırmaqları, deyir ki, Aynur, mən elə, yox, yenə də deyirsən, yox, niyam əsəbidir. Biz siz necə, qınamıram, tüm gün çalışır, işim. Deyir ki, ay, bala, mənim başımı oyaqdırdı. O qonda pəncərəni açırsan, oradan görürdün ki, o Samir nə onların güclü biznesi var. Yaman qırmışdı sonra. Sonra pəncərəni açırdı, niyamın səsi götürür. Ortada bir şey yoxdur. Paqı bağlı. Yox, bir sözdür, yox. Belə deyir, başımı oyun gətirir. Qaqaş, qaqaş. Ayrı oldu. Afişalar yazılıb, konsert. Çox nadir. Sən konsertdir. Axşam deyir mənə zəng edir ki, mən gələmə. Suamı qoy, bitirin, sən ölməyəsən. Mən gələmə, toy tutmuşam. Demək, bir söz deyim. O qədər iş olur, ora qaçır. Mən başa düşürəm, hər birimiz eləyik. Bu işin dalayacağı, nə bəm, anası xəstədir. Gedir, gecəyilə bütün işlərim qutarır. Gedir o yorğun yolu. Yaşar, anaya dəyir, nə var, nə yox. Gəlir narahatçılır, mən başa düşürəm. Amma ki, bizdən necə, hamı ilə də əsəbdə, adamın ətrafında adamlar olmaz ki. Mən sən bilən söz deyim, niyamın, deməli, o deyirlər, patustaronya adamda, yəni elə bir niyam, iki qardaşlar, ikisi də fərqli. Niyamın, deməli, böyük qardaşı ilə mən tanış oldum, o Rusiyada çox var, o da aşbazdır. Amma belə... O da səs elədi, belədir səsi onda. Yox. Oxuya bilər səncə? Yox, oxumaq, o rus dili mahnıları, zatları sevir. Amma var, yəni musiqiyə sevgisi var. Amma sakit, hirslənməz, hirslənməz, heç bir şey. Niyam hirslənsə, mən fikir verirəm, belə eləyirdi ki, oradakı uşaqlara fikir verirəm, indi soyuyacaq. Yəni, belə bir fərqli adam var. Təhlükəli insan deyil. Bax, mən sizə bir sənət insanlı, əsr sənətkarlara, mən qeydirmə sənətkarlara, mən sənətkarlara. Niyam yaxşı oxuyandı. Yox, niyam... Özünə məhsusun, söz nəsli xətti var. Yox, sözümə gəlirəm. Bax, Aynurun da xəsiyyəti, mən fikir verirəm. O ki, plastika oxumaq onda varsa, o deymə düşəl olacaq. Yəni, tez incirli, küsürlü, küsəgən olacaq. Adam da var ki... Mənə söhbət getirmək, Aynurun spək. Mən bir sözü, mən qız bilcəm. Mənə, sən doğrudanmı ki, konsertə bir gün qalmış zəng eləmirsən ki, mən toya gedirəm. Mən bir sözü deyim, mənim ümumiyyətlə bax bir sözü deyim. Özür, Anar da bilir, Yaşar da bilir. Bizim iş o qədər, məsəl üçün, ora qaç, bura çəkiliş var, studiyada mahnı oxumalısan, harasa dəvət alasan, konsert var. Bir insan, yanında düzdür, köməkçilər də var da. Bunu, məsəl üçün, işi görəndə, məsələn, 8-i yazılıb ki, 8-i hansısa bir tədbir deyəm, düzdür. Düzdür. Özünüz bilirsiniz ki, bu cəmanat qonağın dəvət eləyəndə bilirsən ki, deyir ki, məsələn, filan kəsi Yaşarı dəvət eləmişəm, Elgiz olacaq, əlimər, bu qonaqlar olacaq. Mən, məsələn, B almışdım. Hə,
Ayın 8-nə. Ayın 8-nə. 9-u da 8-i də 8-i də konsertdir. Mən Niyanla danışanda niyə görə az müğənnilər gəlib xarici dövlətdən bizə, qardaş ölkədən, anar neçə günlərlə konsertləri təxirə salır? Ha, olur elə şey də olur. 5 gündən olur, 10 gündən. Ya bir gün tez eləyək, ya səhərsi eləyək. Sən yadından çıxmış ki, 8-i B almışam. Yox, mənim yox. Elə bir ki, deyib ki, 8-nə, məsəl üçün, mən konsertə demişəm, hə, konsertdə olar. Hə. Sonra xəbər tutmuşam, 8-i tarixi, 8-i toy. Toydasın. Ona görə qaldım pis vəziyyətdə. Ona görə də mən dedim, zəng elədim, ya 7-si eləyək. Ya 9-u eləyək. Aha, sənin bu təklifi, onun cavabı necə oldu? Yox, mən o günü konsert olmalı, gəlməsəm də. Deyir ki, telefonu nətər qışqırıbsa, göydə deyir, qaranquşlar da qanat salıb deyir. Hədə, hirsiz də, yox. Sən nə dedin ona, sənin üstünə qışqıranda? Bu konsert olunmalıdır, mənim üstünə qışqıranda, elə də qışqırmadı. Gəlmirsən, gəlmə, o belə ən çiqdə əzindən çıxmağı var. Demək, cəhənnəmə qara görə gəlir.